vaxtınız xeyir olsun. Vətəndaşlarımızın şikayətləri əsasında hazırlanan problem verilişində xoş gördük. Əgər siz də qarşılaşdığınız problemin verilişimizdə işıqlandırılmasını istəyirsinizsə, bizə məktubla müraciət edin. Nərmanov rayonu Əhməd Rəcəbli 2/21 ünvanına göndərdiyiniz məktubda probleminizlə birlikdə mütləq adınız, soyadınız və əlaqə telefonunuzu qeyd etməyi unutmayın. Bakıya qardaşı qızını həkim müayinəsinə gətirən Şamaxı rayon sakini Ağadur Əliyev xoşa gəlməz hal ilə üzləşib. Belə ki, ona məxsus Mercedes markalı avtomobilin şüşəsi sındırılaraq qarət olunub. Verilişimizə müraciət edən Ağadur Əliyev günün günorta çağı qarətlə üzləşdiyindən şikayət edir. Belə ki, onun başına gələn bu xoşa gəlməz hadisə martın 26-sı. Təxminən saat 13 radələrində paytaxtın Yasamal rayonu Abbas Mirzə Şərifzadə küçəsində yerləşən Respublika Klinik Xəstəxananın önündə baş verib. Naməlum şəxs 99HA 547 dövlət qeydiyyat nişanlı Mercedes markalı avtomobilin sağ tərəf şüşəsini sındıraraq arxa oturacağından xanıma məxsus çantanı oğurlayıb. Həmin nəqliyyat vasitəsinin sahibi, zərər çəkmiş Şamaxı rayon sakini Ağadur Əliyev hadisə baş verən zaman həkim qəbulunda olduğunu deyir. Nəqliyyat vasitəsinin qarət olduğunu bildiyi an vətəndaş dərhal yaxınlıqdakı polis şöbəsinə müraciət edib. Ağadur Əliyev günorta saatlarında insanların çox olduğu yerdə belə bir hadisənin necə baş verdiyini, ona müəmmalı gəldiyini deyir. Barnisiya daxil olandan 20 dəqiqə sonra qardaşım gəldi maşına baxmağa. Gördüm, mənə zəng gəlir ki, bəs tez gəl maşının yanına. Gəldim maşının yanında, gördüm ki, arxa şüşə sağ tərəfdən arxa qapı şüşəsi qırıblar, sumkan aparıblar. Parkovşka yaxınlaşdıq, kimə yaxınlaşdıq, gördüm, mümkünəti yoxdur da. 102 xidmətinə zəng elədim ki, vəziyyət bu cür nədir? Dedi, lazımı yerlərə deyəcək, gələcəklər. Polis gələcək, sizin yanınıza. Ərazidə avtomobillərə nəzarət edən şəxs baş verən hadisədən məlumatsız olduğunu bildirdi. Həmin yerdə olan digər nəzarətçilər isə baş verənlərlə bağlı danışmaqdan boyun qaçırdılar. Biz isə hadisə yerində hələ də şüşə qırıntılarının qaldığının şahidi olduq. Ağadur Əliyev əmindir ki, hadisəni törədən şəxs və ya şəxslər yaxınlıqdakı müşahidə kameralarına düşüb. Amma polis şöbəsindən ona bu görüntüləri təqdim etməkdə imtina etdiyindən narazıdır. 13:30-da, 13:30-da hadisə olub məsəl üçün. Hadisə bu gündüzün günorta vaxtı. Pik vaxtı deyir ki, deyəsən ki, bilənsindir. Amma insanların bilənsindən durur ki, bu Parkovşkin marağı yoxdursa burada. Mən şəxsən Parkovşkidən şübhələnirəm. Sumkanı görüblər orada. Ola bilər kiməsə zəng eləyiblər, xəbər eləyiblər, nəsə apazdırıblar bunu. Sumkaz elə bilə getməyib. Yəni, yoldan gedən adam, piyada keçisində gedən adam, o gedir də öz yolunda. Amma burada maraq var. Vətəndaşın şikayəti ilə bağlı Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Kütləvi İnformasiya Vasitələri və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Elşad Hacıyevlə əlaqə saxladıq. O qeyd etdi ki, işlə bağlı hazırda tədqiqat araşdırmaları davam etdirilir və bunun nəticəsi bəlli olduqdan sonra zərər çəkmişə məlumat veriləcək. Təhlükəsizlik şəhər kameralarına düşən görüntülərə gəldikdə isə əməliyyat axtarış tədbirlərinin gedişatı zamanı onların təqdim olunması yol verilməzdi. Amma zərər çəkmiş Ağadur Əliyev nəqliyyat vasitəsini artıq öz hesabına təmir etsə də cinayətkarın tezliklə tapılacağını və lazımi cəzanı çəkəcəyinə ümid edir. Odur ki, dəyərli sürücülər qeyri-qanuni fəaliyyət göstərən parklanma nəzarətçilərinə əmin olub, nəqliyyat vasitələrinizi istədiyiniz yerdə saxlamayın ki, bu kimi xoşa gəlməz hallarla üzləşməyəsiniz. Şəmkir rayonun sakinləri evlərinə gedən yolların bərbat olmasından şikayətlənir. 20 mindən çox əhalinin yaşadığı 4 kəndi birləşdirən qədim qala Xuluf yolunu onlar həm də keçilməz yol adlandırırlar. 10 kilometrlik uzunluğu olan yol uzaq 1970-ci illərdə yüngül təmir olunub və elə o vaxtdan da unudulub. Heç bilsən bu yollar belədir, mən bu maşını buraya salmazdım. Palçıqda keçilməz olan bu yol 4 kəndi birləşdirir. Bunlar Şəmkirin qədim qala, Miskinli, Keçili və Xuluf kəndləridir. Adı çəkilən kəndlərin sakinləri yolun bərbad vəziyyətinə görə bir sıra çətinliklərlə üzləşirlər. Yayda istidən toz torpaqda mənzil başına çatan sakin sanki palçığa bulaşmış olur. Qış aylarında isə yol onsuz da başdan başa palçıq içindədir. Bu trasdan bəri çıxdım, yollar bərbad sufatda. Maşın az qalıb dil açar ki, məni harə gətirdin sən? Xaç deyirəm, biz də köməkdarlıq eləyək.
müəyyən təşkilatlar əl uzatsın, bax bu yollarımızı düzəlsin. Mən ildə bir dəfə gələn adamam buraya. Gəldim, elə bir peşman olam, gəlməmədə. Yollarım bax belə bərbat sıfatında. Yararsız yol avtobuslardan istifadə edən sakinlərin işini çətinə salır. Onlar vaxt etkisi yaşayır, mənzil başına gecikirlər. Sürücülərin ən çox baş çəkdiyi ünvan isə sözsüz ki, maşın təmiri yerləridir. Bir dəfə gedib gələndə o maşını aparıq suya düzəldirik. Zulüm olur belə. Xəstəmiz olanda heç tür çatdıramırıq. Skoru gələmir, deyir ki, yol pisti gələmirik. Düz yol olsa, təbii ki, vaxtında çıxarsan evində, vaxtında gələrsən. Çox tez, tez çıxırıq ki, gedək çataq mənzilə, vaxt müddətinə görə. Bu yolda yəni çox az müddət işləyir. Yəni normalda bir dəfə xadavoni yığanda maşın, yəni bir il, altı ay, altı aydan artıq gedir. Amma belə bu yollarda heç bir ay, iki ay dayana bilmir maşın. Belə biz özüm də maşınımı təmir edirəm, bax belə şeylərə görə ziyanlığını çəkirik biz. Bu yollarımız çox bərbat günlərdir, qardaş. Sakinlər bildirir ki, hətta təcili tibbi yardım maşınları da bu yolla xəstə yanına getməkdən imtina edirlər. Bu isə problemin nə qədər həyati olduğunu göstərir. Skor gəlib, bir saatə gəlib çıxır skoru. Gəlib, baxan yoxdur bu yollara. Təmir edib, görən yoxdur bu yollara. Hamısı da belə pis gündədir bu yolların hamısı belə. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin 25 saylı Şəmkir idarəsindən sözü gedən problemlə bağlı bildirdilər ki, yol onların balansındadır və tikintisi növbəti il 2022-ci ildə həyata keçiriləcək. Yəni, sakinlər daha bir ildə belə palçıqlı yollarda hərəkət etməli olacaqlar. Azərbaycanlı qaçqın və məcburi köçkünlərin hamısı gec-tez doğma torpaqlarına qayıdacaq. Füzuli rayonunun Qarabulaq kəndində müvəqqəti olaraq məskunlaşmış keçmiş məcburi köçkünlər də bu arzunun tezliklə həyata keçəcəyi günü gözləyir. Lakin onlar hazırda məskunlaşdıqları evlərindən narazıdırlar. Füzuli rayonunun Qarabulaq kəndində müvəqqəti olaraq məskunlaşmış keçmiş məcburi köçkünlərin problemi var. Füzuli rayonundan və həmçinin rayonun Işıqlı, Yuxarı Veysəlli, Çəmənli kəndlərindən olan sakinlər bildirir ki, onlar bu ərazidə illərdir yaşayırlar. Buradakı evlərin əksəriyyəti sakinlərin özləri tərəfindən çiy kərpicdən tikilib. Yayda istidən, qışda isə soyuqdan əziyyət çəkən sakinlər bu evlərdə yaşamağın çətin olduğunu bildirirlər. Füzuli rayonunun Qorqan kəndindənəm. Qaşqın düşəndə getmişəm Krasel, Sabrabatın Krasel çatırına, zatını. Orada yaşamışam. Yaşaya bilməmişəm. Uşaq böyük küflət balaca olduğundan canımı götürüb qaçmışam bura, kərpicə, Qarabulağa. Gəlib burada, kərpiş tikib burada yaşamışam. İndi hara müraciət eləyirəm icra başçısına, yerli sovetliyə, ya ki lap yekiyə qapıya gələnə. Hər kimə müraciət eləmişəmsə, mənim üstümdə bir xəstə qız yolladım var, üçüncü qrup əlildir, pensiyonerdir. Ailə başçımı itmişəm, 5 ildir. Başsız qalmışam evin altında. Harada müraciət eləyirəm, ma deyir ki, sana ev yoxdur. Qaşqınçılıq olandan bəri 1995-də bu kərpişdə yaşayıram. İndi məni oğlumun üstünə yazıblar, mən havada qalmışam. Oğlum da kəhlədən ibarətdir. Oğlumun, oğlun, gəlinin, uşağın özünün üstünə çıxardıblar, məni yazıblar. Sakinlərin əsas narazılığı isə Füzuli rayonunun Əhmədbəyli kəndinin ərazisində salınmış yeni qəsəbədəki evlərdən onlara pay düşməməsidir. Onlar deyir ki, 95 məcburi köçkün ailəsi üçün nəzərdə tutulmuş zəruri sosial-texniki infrastrukturu olan müasir tipli yeni yaşayış qəsəbəsindəki evlər ədalətsiz bölüşdürülüb. Sakinlərdən bəziləri hətta qeydiyyatlarının düzgün göstərilməməsindən şikayətçidirlər. Bu qəsəbəyə 95 ev tikilib. Bunu da bizə vermirlər. Deyirlər, burada yaşamırsınız, Beyləqan sakinisiniz. Qaçqın nümayəndələri bizə bu sözü deyir. İndi siz də gəlmişsiniz, biz burada yaşayırıq. Bu cəmaat hamısı şahiddir ki, 94-cü ildən bu cəmaat hamısı bizim başımıza topalaşıb. Müraciət edənlərin şikayəti ilə əlaqədar qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin mətbuat xidmətinin rəhbəri İbrahim Mirzəyevə müraciət etdik. Füzuli rayonunun Əhmədbəyli kənd ərazisində 95 məcburi köçkün ailəsi üçün zərri sosial-texniki infrastrukturu olan müasir tipli yeni yaşayış qəsəbəsi salınıb. Dövlət Komitəsinin müvafiq komissiyası və onun işçi qrupu tərəfindən zərri araşdırma aparılıb. Müvəqqəti məskunlaşma yerlərinin foto və video çəkilişləri həmin mənzil komissiyasına təqdim edilibdir. Komissiya tərəfindən qəsəbədəki evlərə ən ağır və ən çətin şəraitdə yaşayan
məcburi köçkün ailələri müəyyənləşdirilib və köçürülüb. Qeyd edim ki, mənzillərə köçürülmə zamanı şəffaflığı və ədalətliliyi təmin etmək üçün püşkatma təşkil edilibdir. Abadlaşdırılan Qarabağ torpaqlarında nəinki bu şikayətçilərə, bütün keçmiş məcburi köçkünlərimizə ev olacaq. O günə isə çox qalmayıb. Qusarın Çubuqlu kənd sakinləri isə bugündən etibarən onlara verilən vədi səbirsizliklə gözləyəcəklər. Kəndlərinin qazlaşdırılacağı günün illərdir həsrətini yaşayan sakinlərlə həmkarım Rauf Əhmədov görüşüb. 1000 nəfər sakini olan Qusarın Çubuqlu kəndində təbii qaz problemi yaşanır. Sakinlərin sözlərinə görə kənddə heç vaxt qaz olmayıb. Son illər ətrafdakı yaşayış məntəqələrinə qaz çəkilsə də Çubuqlu sanki unudulub. Mavi yanacağın yoxluğu sakinləri sözün əsl mənasında çətinliklə üz-üzə qoyub. Mən bura heç də birinci ildə gəlmişəm. Mən gələndən əvvəl də sonra da. Burada qaz olmayıb. Biz ümumiyyətlə qaz. Oduna bizim xərclədiyimiz pulu biz hesablasa bəlkə də onu maşınlar da ata bilməz. Odun da çətindir, yoxdur. Odun gələn yerimiz yox. Üzümüz görürsük buranı, meşəmiz yox. Heç bir şaxa da belə gidən yerimiz yoxdur. Adi çubuq, o çubuq da yoxdur bizdə. Ona görə də biz qazdan çox əziyyət çəkirik. Həm odundan, həm onu peçə sal, həm çıxart. Həm bilirsənmi, hər bir şeydən uşaqlar səhər məktəbə gedir. Bunun üçün bir stəkan çay lazımdır. Heç bir şeydən bizim dəcə odun almağa bizim yerimiz yoxdur, bilet almağa yerimiz yoxdur ki, bilet alıb odun gətirəsən, biz də bu hansı vək deyəndə də əsrdə yaşayırıq. Qaz olmadığı üçün odundan istifadə edən sakinlər deyir ki, onu da əldə etmək müşkilə çevrilib. Bu səbəbdən də bir çox sakin meyvə bağındakı ağacları kəsərək odun kimi istifadə etmək məcburiyyətində qalıb. Şəxsən bu il 110 sot bağımı, alma bağımı kəsib, bu qaza qaz yoxdur da, çarəsizdir. Bir qazel odun aldıq 400 manata, gətirirlər bizə, bilet vermir. Yəni bu 400 manata bir qazel alıb çatmır. Bağımı kəsmişəm, doğrayıb də odunlar orada qalıb, təmiz məhsul verən bağı kəsmişəm çarəsizlikdən. Yəni bu qazın xeyri çoxdur, mənim kimi bir 4 nəfər yenə var burada, hələ bağı kəsirlər. Gilas ağacları, nə bilim, nələr kəsirlər. Çarəmiz olmayanda bağdan da ağac kəsirik də yandırırıq. Başqa nə edir ki? Yoxsa ki, odun alırıq, üzdəki belə necə deyərlər, şikayət eləyəndə gəlib, qayı onun dalınca gəlir, onu da satmağa qoymur. Biz hələ çox çətin vəziyyətdə yaşayırıq. Çox belə bu yanacağa görə. Daha mən nə deyə bilərəm burada? Ancaq qaz olsa hər şey yaxşı olar. Yaşamaq da yaxşıdır, olur. Çubuqlunun qaz problemi ilə bağlı Azərqaz İstehsalat Birliyindən bildirildi ki, dövlət proqramı çərçivəsində kənd mavi yanacaqla təmin ediləcək. Bir çox yaşayış məntəqələri var ki, dövlət büdcəsindən ayrılacaq vəsait hesabına mərhələli şəkildə qazlaşdırılacaq. Hesab edirik ki, Qusarın Çubuqlu kəndi də bu dövlət proqramı çərçivəsində ayrı-ayrı illərdə mərhələli şəkildə qazlaşma işləri aparlarkən bu proqramda öz əksini tapacaq və ayrılacaq vəsait hesabına bu kəndin də qazlaşdırılması sosial siyasətin tərkib hissəsi olaraq həyata keçiriləcək. İndi Çubuqlu sakinlərinə bir qədər də səbr etmək düşür. Necə deyərlər, minə dözən, min birə də dözər. Əsas odur ki, sonda iş müsbət həllini tapsın. Bizə daxil olan şikayətlərin bir qismi su təchizatı və kanalizasiya sistemi ilə bağlıdır. Elə Abşeron rayonunun Göradil qəsəbəsinin sakinləri də bununla bağlı problem verilişinə dəfələrlə şikayət ediblər. Azərsu Açıq Səhmdar Cəmiyyətinin daxili imkanları hesabına həyata keçirilən yeni layihə çərçivəsində ərazidə içməli su şəbəkəsi yaradılır. Qeyd edək ki, içməli su təchizatının yaxşılaşdırılması məqsədi ilə bu kimi layihələrin icrası Abşeron rayonu ilə yanaşı digər rayonlarda, həmçinin Azərbaycanın bütün kənd və qəsəbələrində davam etdiriləcək. Abşeron rayonunun Göradil qəsəbəsində əhalinin içməli su təchizatının yaxşılaşdırılması məqsədi ilə yeni layihənin icrasına başlanılıb. Azərsu Açıq Səhmdar Cəmiyyətinin daxili imkanları hesabına həyata keçirilən layihə çərçivəsində ərazidə mərkəzləşdirilmiş su şəbəkəsi yaradılır. Göradil bağları massivində indiyədək mərkəzləşdirilmiş içməli su təchizatı sistemi olmayıb.
Əhalinin içməli suya olan tələbatı uzun illər fərdi qaydada yaradılmış və tikinti normalarına uyğun olmayan xətlər hesabına ödənilib ki, bu da su təchizatında ciddi çətinliklər yaradıb. Əhali tərəfindən tikinti qaydalarına uyğun olmayaraq tikilmiş ərazilərdə əsasən su itkiləri daha çox baş verdiyini nəzərə alaraq, eyni zamanda sayğatsız abonentlərin nəzərə alaraq bu ərazilərdə yəni işlərin icrasına başlanılmışdır və bu artıq bizdə yəni həm şəbəkənin düzgün istismarı, suyun çotunun düzgün təşkili, yəni və sair işlərin daha idarə olunmasına imkan verəcəkdir. Yeni layihə çərçivəsində ərazidəki istismar tələblərinə cavab verməyən fərdi su xətləri ləğv olunur. Əvəzində müxtəlif diametrli borularla 2,5 km uzunluğunda içməli su şəbəkəsi yaradılır. Layihəni həyata etdiyi ərazidəki bütün fərdi yaşayış evləri yeni şəbəkəyə qoşulacaq və hər bir abonent sayğacla təmin ediləcək. Tikinti quraşdırma işlərinin bu ilin may ayında başa çatdırılması nəzərdə tutulur. Qeyd edək ki, Azərsu Açıq Səhmdar Cəmiyyətinin daxili imkanları hesabına hazırda Abşeron rayonu ilə yanaşı Binəqədi, Səbayı, Sabunçu, Suraxanı, Xəzər rayonlarında, həmçinin regionların kənd və qəsəbələrində də içməli su təchizatının yaxşılaşdırılması məqsədilə layihələrin icrası davam etdirilir. Bizdən bugünlük bu qədər. Qarşılaşdığınız problemlərlə bağlı məlumatları poçt ünvanımıza göndərməyi unutmayın. Sağ olun, salamat qalın.